Azərbaycan Avropa İttifaqı əməkdaşlığının inkişaf perspektivləri müzakirə edildi. Avropa İttifaqının Azərbaycanla əməkdaşlığın inkişafına önəm verdiyi vurğulandı. Azərbaycanın Avropa İttifaqının etibarlı tərəfdarısı olduğu bildirildi. Söhbət zamanı bu ilin iyul ayında Avropa İttifaqı Şurasının prezidenti Şarl Milşelin Azərbaycana səfərinə toxunularaq, səfər zamanı Prezident İlham Əliyevlə Şarl Milşel arasında keçirilən görüşün Azərbaycan Avropa İttifaqı əlaqələrinin inkişafına mühüm töhfə verdiyi qeyd olundu. Görüşdə Avropa İttifaqının regionda sabitliyin və sülhün möhkəmləndirilməsi, etimad mühitinin formalaşdırılması işinə töhfə verməyə hazır olduğu vurğulandı. Söhbət zamanı həmçinin şəhk tərəfdaşlığının qarşıdan gələn zirvə toplanması barədə fikir mübadiləsi aparıldı. Görüşdə Azərbaycanla Slovakiya arasında iki tərəfli münasibətlərin inkişafından məmnunluq ifadə edildi. Siyasi təmasların fəal şəkildə olduğu bildirildi. Bu baxımdan qarşılıqlı səfərlərin əhəmiyyəti qeyd olundu. Slovakiyanın xarici işlər və Avropa naziri Ivan Korçok ölkəsinin Azərbaycanı iqtisadi əməkdaşlıq üçün yaxşı imkanlara malik olan bir ölkə kimi qəbul etdiyini vurğuladı və bildirdi ki, Slovakiya tərəfi Azərbaycanla iqtisadi əlaqələrin inkişafı istiqamətində səylərin Prezident İlham Əliyev tərəfindən dəstəklənməsinə böyük önəm verir. Qonaq iqtisadi əməkdaşlığın genişləndirilməsi ilə bağlı hüquqi bazanın təminləşdirilməsinin əhəmiyyətinə toxundu. İvan Korçok Slovakiya şirkətlərinin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində quruculuq və yenidən qurma layihələrində yaxından iştirak etməkdə maraqlı olduqlarını bildirdi. Qonaq qeyd etdi ki, Slovakiya dövlətlərinin ərazi bütövlüyü və suverenliyi prinsiplərinə sadiqdir və bu əsasda ölkəsi Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Söhbət zamanı Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlıq və iki tərəfli münasibətlərin perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı.